Tənliyi həll edin. Tənliyin sol tərəfində məçul var, sağ tərəfi isə məlum ədədlərdir. Loqarifma 4 əsasdan 9, bura son loqarifma 3 əsasdan 5. Burada loqarifma 4 əsasdan 9 əvəzinə 2-nin kvadratı və 3-ün kvadratı, bura son loqarifma 3 əsasdan 5 bərabərdir. Bu ikilər hər ikisinin qarşıya keçirsə loqarifmanın ixtisar gedəcək. Qalacaq loqarifma 2 əsasdan 3 və loqarifma 3 əsasdan 5. Burada bunlar da keçsə loqarifma 2 əsasdan 5 alarıq. Deməli, loqarifma 2 əsasdan kök altda 2 qismi minus 1 bərabər oldu. Loqarifma 2 əsasdan 5. Loqarifmalarımızın əsasları eynidir. Yəni, bunlar da sizsə 2 qismi minus 1 bərabərdir. 5, 2x minus 1 bərabərdir 25, 2x bərabərdir 26 və x də bərabərdir 13 olduğunu alarıq.